Salam değerli izleyiciler, aziz tamaşaçılar, hoş gördük her birinizi. Demeli bugün ayın 9-u fevral, səhər mən yuxudan oyanır oyanmaz Facebook'da baxdım ki, keçmiş vergilər naziri Fazil Məmmədovun ölməsiylə bağlı xəbər yayılıb və bir çox insanlar bu ölümü özünə məxsus şəkildə qeyd edirlər. Mən onlara toxunmaq istəmirəm, amma bərbaşdan bir şey dəqiqləşdirək ki, bu məsələ dezinformasiyadır. Fazil Məmmədovun hələ həyatda olduğu bildirilir. Mənim deyəcəklərim amma başqadır. Nəyə görə Azərbaycanda məmurlar öləndə və yaxud da onların ölməsi barəsində xəbər yayılanda bizim nə mentalitetimizə, nə ümumi mənəvi dəyərlərimizə uyğun olmayan şəkildə bu ölmüş insanlara qarşı cəmiyyətdə aqressiv rəylər, aqressiv münasibətlər meydana gəlir. Məncə bunun səbəbi aydındır. Bu ona görədir ki, avtoritar rejimlərdə məmurlar öz şəxsi kimliklərini itirir və rejimin alətlərinə dönərək xalqa əzab verməklə yadda qalırlar və bunların fəaliyyəti ancaq nifrətə, kinə, hiqqiyə səbəb olur. İnsanlar çox təəssüf ki, onlarla hüquqi formada hesablaşa bilmirlər. Məsələn, onları məhkəməyə versinlər və yaxud da onlardan kiməsə şikayət edib öz haqlarını alsınlar. Bunlar bizim insanların əlindən alındığına görə insanların yeganə əlacı öz hisslərin, öz belə deyək, əzabların realizə etmə forması ancaq bu qarğışlar olur, bu yamanlamalar, lənətlər olur. Dünyanın hər yerində məmurlar ölür. Avropada da, Amerikada da, Afrikada da, Azərbaycanda da. Məmurlar da insandır, amma avtoritar rejimlərdə məmurların ölümü başqa cür olur. Bu ölümlər başqa ölümlərdən fərqlənir. Hansı formada fərqlənir? Mən istəyirəm ki, bugün bu istirahət günü, şənbə günü sizə böyük yazıcı Çexovun Məmurun Ölümü adlı hekayəsini oxuyum. Siz də səbirlə onu dinləyin. Qısa, çox maraqlı bir hekayədir. Çexov avtoritar rejimlərdə, tiraniyanın hökm sürdüyü yerlərdə məmurlar hansı səbəbdən necə ölür, onu çox gözəl bir üslubla bizim diqqətimizə çatdırıb. Çox xahiş edərdim ki, bu videonu paylaşın. Qoy həm Azərbaycanda məmurlar bilsin, həm də insanlarımız, məmur olmayan insanlarımız bilsin ki, belə rejimlərdə insan hüquq və azadlıqlarının məhdudlaşdırıldığı, məmurların yaltaqlığa, yalancılığa vadar edildiyi bir mühitdə məmur necə yaşayır və necə ölür. Çoxlarının bəlkə də kənardan qibta etdiyi məmur həyatı Çexovun bu qələm məhsulundan görəcək ki, heç də seviləsi, qibta ediləsi bir həyat deyil, əksinə cəhənnəm əzabları ilə dolu bir həyatdır. İndi mən icazənizlə həmin hekayəni sizə oxuyacam və ricam da ondan ibarətdir ki, siz bu yayımı paylaşın. Başlayırıq hekayə. Bir gün axşam xırda məmur İvan Dimitriyeviç Çeryakov ikinci sırada kresloda oturub durbin ilə Kroneville zəngləri operasına baxır və özünü son dərəcə xoşbəxt hiss edirdi. Lakin birdən, hekayələrdə lakin birdən sözünə tez-tez təsadüf olunur. Müəlliflər haqlıdırlar. Həyat gözlənilmədən baş verən hadisələrlə doludur. Bəli, birdən onun üz-gözü qırışdı, gözləri qıyıldı, nəfəsi kəsildi. O, dürbinini gözündən uzaqlaşdırıb əyildi və asqırdı. Asqırmaq heç kimə heç yerdə qüsur tutulmur. Kəndlilər də, polis müdürləri də, bəzən hətta gizli müşavirlər də asqırırlar. Hamı asqırır. Çeryakov heç pərt olmadı. Yaylıqla ağız burnunu sildi və asqırması ilə bir kimsəni narahat edib etmədiyini bilmək üçün nəzakətli bir adam kimi ətrafa baxdı. Lakin bu zaman o utanmalı oldu. Qabaqda birinci sırada oturan bir qoca
Öz əlcəyi ilə daz başını, boynunu bərk-bərk silir və yavaşcadan deyinirdi. Çervyakov qocanı tanıdı. O, yollar idarəsində işləyən statistik general Brizyalov idi. Çervyakov düşünərək öz-özünə dedi. Asqıranda tüpürcəyim üstünə sıçrayıb. Mənim rəisim olmasa da, hər halda yaxşı olmadı. Üzr istəmək lazımdır. Çervyakov öskürdü və başını qabağa uzadıb generalın qulağına pıçıldadı. Zat aliləri, məni bağışlayın. Asqıranda üzərinizə sıçrayıb. Qəfildən oldu. General, eybi yoxdur. Allah eşqinə bağışlayın. Mən bunu bilə-bilə etmədim. Oturun yerinizdə xahiş edirəm. Qoyun qulaq asaq. Çervyakov pərt olub mənasız bir halda gülümsəndi və səhnəyə tamaşa etməyə başladı. O tamaşa edirdi, ancaq əvvəlki ləzzəti duymurdu. Çox narahat idi. Tənəffüsdə Brizyalova yaxınlaşdı və onun yanı ilə gedə-gedə özünə ürək verərək astadan dedi. Zat aliləri, mən asqıranda sizin üzərinizə sıçradı. Bağışlayın. Axı mən, general, ah, bəsdir də. Mən bunu unutmuşam. Siz isə yenə də onunla danışırsınız, dedi. Bunu söyləyərkən o alt dodağını əsəbi halda tərpətdi. Çervyakov şübhəli-şübhəli generala baxaraq düşündü. Unudubdur, ancaq gözlərindən zəhər yağır. Heç danışmaq da istəmir. Onu başa salmalıyam ki, mən onu bilə-bilə etməmişəm. Bu təbiətin qanunudur, yoxsa elə güman edər ki, mən onun üzərinə tüfürmək istəmişəm. İndi belə düşünməsə də sonra bu cür düşünə bilər. Çeryakov evə gəldikdən sonra öz nəzakətsizliyini arvadına danışdı. O əvvəl qorxdu, lakin Brizyalovun başqa rəis olduğunu bildikdən sonra sakitləşdi. Arvadı dedi, hər halda sən get üzr istə, yoxsa elə güman edər ki, sən cəmaatın arasında özünü apara bilmirsən. Elə də eləmişəm, üzr istədim, amma o qəribə adamdır. Heç əməlli başlı bir söz demədi. Danışmağa da vaxtı yox idi. Ertəsi gün Çervyakov təzə vesmundurunu geydi, üzünü qırxdı və izahat vermək üçün Brizyalovun yanına getdi. Generalın qəbul otağına girdikdə, orada öz işindən ötürü gələn çoxlu adam gördü, general da onların arasında idi. O gələnləri yenicə qəbul etməyə başlamışdı. Bir neçə nəfərdən nə üçün gəldiyini soruşduqdan sonra Çervyakova da baxdı. Zat aliləri, dünən, əgər yadınızdadsa, Arkadidə deyə kiçik məmur izahat verməyə başladı. Mən asqırdım və sizin üzərinizə sıçradı. Bu nə mənasız sözdür? Belə şey olar, general o bir adamlara müraciət etdi. Sizə nə lazımdır? Çervyakov rəngi ağarmış halda fikirləşdi. Heç danışmaq istəmir, deməli acığı tutur. Yox, bu məsələni belə qoymaq olmaz. Mən ona izah etməliyəm. General axırıncı adamla söhbəti qutarandan sonra içəri girmək istəyirdi ki, Çervyakov onun ardınca gedərək mızıldadı. Zat aliləri, cənabınızın rahatlığını pozmağa cəsarət etdimsə, bunu məhz peşmançılığımı bildirmək üzündən edirəm. Özünüz bilirsiniz ki, bunu bilə-bilə etməmişəm. General ağlamsınırmış kimi üz gözünü qırışdıraraq əlini yerlədi. Cənab, siz mənə ələ salmışsınız, deyərək içəri girdi. Çervyakov düşünərək öz-özünə dedi, ələ salmaq nədir? Burada heç bir ələ salmaq filan yoxdur. Özü generaldır, amma başa düşmür. İş ki, belə oldu. Mən daha bu yalancı pəhləvandan üzr istəməyəcəm. Qoy cəhənnəm olsun, ona məktub yazacağam, amma yanına getməyəcəm, valla getməyəcəm. Çervyakov evə gedərkən belə düşünürdü. O generala məktub yazmadı. Fikirləşdi, məktubu necə yazmaq haqda heç bir qərara gələ bilmədi. Ertəsi gün yenə də özü getməli oldu. General başını qaldırıb, sual edici bir nəzərlə ona baxarkən o belə dedi. Zat aliləri, mən dünən sizi narahat edərkən, heç də siz buyurduğunuz kimi sizə ələ salmaq fikrində deyildim. Mən asqırarkən sizin üstünüzü buladığım üçün üzr istəməyə gəlmişdim. Sizə ələ salmaq mənim heç ağlıma da gəlməzdi.
Mən sizi ələ salmağa heç cəsarət edərəmmi? Biz başqalarını ələ salırıqsa, onda deməli, böyüklərə heç bir hörmətimiz olmaz. General qəzəbindən göyərərək titrədi. O, birdən rədd ol burdan deyərək çığırdı. Dəhşətdən yerindən donub qalmış Çervyakov pıçıltı ilə soruşdu. Nə? General ayağını yerə vuraraq təkrar etdi. Rədd ol burdan, Çervyakovun elə bir ürəyə qopdu. O, heç bir şey görmədi, heç bir şey eşitmədi. Yavaş-yavaş, dal-dalı qapıya tərəf getdi və küçəyə çıxıb tüpürdü. Tez evə gəlib, Vesmundurunu çıxartmadan divana uzandı və öldü. Dəyərli izləyicilər, bax beləcə, xatırladım ki, bu dahi yazısı Anton Çexovun Məmurun Ölümü adlı hekayəsi idi və məncə bu hekayə bütün avtoritar rejimlərdə insan şəxsiyyətini alçaldan, ona hörmət qoymayan rejimlərdə çalışan məmurların gözəl bir portretidir. Belə ölümlər və belə həyatların olmaması üçün bütün ölkələrdə, o cümlədən bizim ölkəmizdə azadlıq mühiti insan şəxsiyyətinə qiymət verilən bir cəmiyyətin, bir dövlətin qurulması vacibdir. Bu arzu ilə sizdən ayrılıram. Ümid edirəm ki, elə azadlıq ölkəmizə gələcək. Bizim məmurlarımız da başqa insanlar kimi azad yaşayacaq, rahat öləcək və belə öz müdürləri, öz rəhbərləri qarşısında gərginlik keçirib həyatları ilə vidalaşmayacaq. Sağ olun, növbəti yayımlarda görüşənə qədər.